Bakı şəhər icra hakimiyyətinin sabiq başçısı Hacbalı Əbutalubovun oğlu İsrafil Əbutalubov İstanbulda tarixi binaya qanunsuz müdaxilə edib. APA-nın türk mediaсына istinadən verdiyi xəbərə görə, İsrafil Əbutalubov İstanbulun Fatih bölgəsində yerləşən tarixi binanın üstündə yeni mərtəbə inşa edib. Həmin bölgədə bir çox mülkə sahib olan İsrafil Əbutalubov bərpa adı altında binanın xarici görünüşünə xələl gətirib. Məsələ ilə bağlı şikayət edilsə də binada inşaat işləri davam etdirilib. Binanın yanındakı tiklidə dil olan İlyas Bayezid adlı şəxs isə pəncərələrin tamamilə bağlandığını bildirib. Daha sonra Bayezid 2019-cu ildə müxtəlif yerlərə lazımi şikayətlər edib. Bununla belə şikayətlərə 2020-ci ildə baxılıb. İstanbul Böyük Şəhər Bələdiyyəsinə, Fatih Bələdiyyəsinə eyni zamanda digər adiətli qurumlara edilən şikayətlərdən sonra binada lazımi yoxlamalar aparılıb və qanunsuz əlavələrin olduğu müəyyən edilib. Qeyd edilib ki, heç bir söküntü aparılmayıb, prokurorluğa müraciət isə nəticəsi qalıb. İsrafil Abutalubov da öz növbəsində İlyas Bayeziddən prokurorluğa şikayət edib. O, İlyas Bayezidin şikayət etməkdə məqsədinin onu pulla hədələmək olduğunu əsas gətirib. Abutalubov şikayətçinin mənə pul verməsən səndən daha çox şikayət edəcəyim dediyini iddia edib. Bayezid isə Abutalubovla görüşmək üçün onun ofisinə çağrıldığını, lakin sonradan bu görüşün baskın kimi təqdim edildiyini bildirib.